Nəyənd ki bu məsələdə Fazil müəllim, nəyinki mən, nəyəm ki heç kim, nəyinki eşkinin valideynləri bizim heç birimiz istəməzdik ki onların ailəsi dağılsın. Nə başından Fazil müəllim, nə mən o ailənin qurulmağına razı değildik, çünki mən bilirdim ki bu ailənin axırı bu yerdə tamamlanacaq, çünki mən bilirdim ki eşkin ailəni saxlaya bilməyəcəkdi. Bunlar bu yerə gəlib çıxacaqlar. O da oldu və bu günlərimdə ə, Aysunla Eşqin ailəsinin dağılmağı, artıq ailə qurmuşlar. Amma ailənin dağılmağına da nə mən sevinmirəm, nə Fazil müəllim sevinmir, nə Eşqin ailəsi sevinmir. Heç bir ə, valideynə xoş deyil ki, evladın ailəsi dağılsın. Heç kimə xoş deyil bu. Sadəcə olaraq ə, qismət. Allahın bu qismətidir. Və salam qutardı getdi. Oldu, alınmadı ayrıldılar, qurtardı, getdi. Amma ə, alınmayan bir şeyi məcburi biz alandıra bilmərik ki. Əsində gəlin biraz səmimi olardı. Biz sevirik. Çox sevirik ki başqalarını, başqalarını On özün aid olan bir həyat var da, şəxsi həyatdır. Qarışaq, dedikodu yarada. Nə bilim, söhbəti böyüdəydi. Kiminsə qızı boşanıb, kimins oğlu boşanıb. O onun şəxsi işidir. Demək bir-birlərini başa düşmülüblər. Bir-birlərlə anlaşa bilməyiblər. Fikirləri üst-üstə düşməyib. Ayrılıblar. Yollar Yollarını ayırıblar. Burda nə var ki? Biz niyə görə başqalarının həyatını müzakirə edirik? Xəqiqətən nəyləng gözəl? Ayşun şaqırdı. O bunda bir bir bəlli yaxşı var. O necə seçim idi, o özü bilər. Və bu seçimi bu seçimlərdən uzaqlaşıb, ayrılıb, nə bilim, yenə də deyirəm, fikirləri üst üstə düşmüyübsə Burda nə var ki? Azərbaycanda minlərlə, on minlərlə, o minlərlə ailə var ki, bir-birlərini başa düşmüyüb ayrılıblar. Biz həmişə öz gözümüzdə o deyirəm, nə bilim, samanı görmürük, çöpü görmürük, tirini görmürük, amma qonşunun qızının gözündə biz yoxdur ha içində. Axtarırıq ki, yox, orada da olmalıdır. Hər öz eyməyinə qor olsun oturduzu. Bu qızın bəlli bir yaxşı var. 11 yaşında qız povuzdan qaçıb 44 yaşında kişi ilə. Məktəblidir, 13 yaşı var. Düzdür? Onun heç atası, anası bu Rəxsanə xanım kimi fikir çəkmir. Heç onun kimi nə bilim əzab çəkmir, narahat olmur. O ayrılıblar da, burada nə var? Rəxsanə xanım. Aşının 50 yaşı var. O çox gözəl bilir ki, seçimi necə etmək olar. Ona görə bu qədər də dərnə getməyin, düşünməyin, özünüzü narahat etməyin, ürəyinizə salmayın. Bəs 13 yaşında bir qız, 44 yaşında bir kişi ilə qaçıb gedib yatağa girir 5 gündə, 6 gündə heç onun anası, atası sənin, sizin görə narahat deyil. O bir narahat. Hələ nə olur ki, şükür Allah'a. Hər yenə də deyir Hər kəs keçsin öz evinə kəl olsun. Gəlin başqalarının şəxsi işinə qarışmağı. <tlukan attempted tosh homicide> Stop ide. Gə səxliyə lazım deyil. Məndən nə qədər sarax?